Dostlar, salam, sabah xeyir olsun. İnşallah dayı Yevlağın harası bura? Yevlağın Xanabad kəndidir. Aparatımız 3 kW, 3000 abrot, 4 təkərimiz sarğı, 0 faza, çatdırma quraşma pulsuz və aparatımızın qiyməti hal-hazırda 1000 manatdır. Kampaniya salmışıq 200 manat endirimdə 800 manata gətirmişik. Dayı arpadan boşald inşallah. Hamısını boşalt, boşalt. Boşalt, boşalt, boşalt. Hə. Xoddan inşallah bax. İnşallah arpa çəkirik, meşoq taxmışıq. İnşallah daha yonca da gətirib 2-3 qısok yonca da çəkəcəyik. Bayaq da birini aparmışdıq görən boya, indi isə yevlaqdır. Abarot götürsün. Demək tokumuz nə qədərdir? Tokumuz oldu 231. Aç onu. Onu iki barmaq aç getsin. Aç biraz aç. Səfər biraz aç. Aç. Aç aç. Nagruska yoxdur. Tokumuz 231, 232 maşallah superdir. Əladır. İnşallah arpamızı çəkək. Arpadan sonra ya inək eləyin, fərqi yox, quzu eləyin qoyacağıq. Ələklər də buradadır. Yonca çəkəcək, göstərəcək. Yoncamız da buradadır, göstərdim. Tokumuz 220, 221, 222. Kimə lazım olsa əlaqə saxlasın. Azərbaycanın istənilən bütün bölgələrinə çatdırma, qoyuşma pulsuzdur. Əslində aparatımızın qiyməti, satış qiyməti klientlər bilir, hər yerdə bildiyi kimi 1000 manatdır. 9 maydan 9 avqusta qədər kampaniya salmışıq. 200 manat endirmə salmışıq, aparatı 800 manata gətirib təhvil veririk. Bütün bölgələrə çatdırıb quraşdırırıq. Ot çəkirik, arpa çəkirik, buğda çəkirik. Lazım olanda klient özü arpa da çəkir, çəkiliş eləyib göstəririk. Lazım olmayanda otumuzu çəkirik, çəkiliş eləyirik, klient sonra özü çəkir. İnşallah arpanı çəkməyəni göstərəcək, sonra otu necə çəkəcək göstərəcək. Bu isə bu da ələkləri. Bu quzu ələyidir, gördüyünüz kimi. Bu inək ələyidir, gördüyünüz kimi. Telefonum düşmüşdü. Bu da arpa buğdanın böyük. Baxın. Qaqa fırlayıb sən çəkilişə salacam. Qardaş yanımdadır. Çəkilişə düşmək istəmir. Deyirəm qaqa fırlayıb səni çəkilişə salacam. Bax dayı, burada qurtardı. Bir dəqiqə gözlə, bu xışıltı var içəridə, xışıltı. Xışıltı kəsin söndürərsən, bax. 211, tok 233 idi. Gözlə 200 tok 230 30-a qalxsın söndürərsən. 213 indi. Yəni içərisindən o tok qalxırsan naqus azalır, yem boşalır da. Söndür, xışıltı yoxdur. Söndür. İnşallah bir dənə bunu aç, zəhmət olmasa aç bir dənə baxaq, sonra keçək, oturub çəkək. Qab var idi bayaq. Səfər, o qabı gətir, qaba boşaldaq, baxaq. Gətir, qaba boşaldaq, baxaq. Nətərdir dayı? Əladır. Yaxşıdır. Qəşəngdir. Xeyirli olsun. Hə, aç inşallah otumuzu da çəkək, yoxlayaq. İnşallah arpamızı çəkdik, indi yonca çəkəcək. Xodda dayı, aborot yığsın. Sın. Həm ot çəkir, həm arpa çəkir, həm buğda çəkir, un ver sal. Dayı at yoncadan at, at tö getsin. Çox at, dayı çox at, o nədir? Çox at, qalın at. Çox at. Onu bütöy tulla. At, at, at. At getsin. Bax. Ot çəkir, arpa çəkir, buğda çəkir. Nol fazadır. Tokumuz da 224, 227. At dayı onu bütöy tulla. At, at, at. Üstünə də maşın, bu da bizim filterimiz, 652-miz. Qardaşlar, maşın haqqında məlumat verərsən, maşındakı bir canavar da, bir əjdahadır. At, dayı at, onu at, ot at. Üstünə quzu ələyi qoymuşuq, inək ələyi orada. Yəni balaca gözdən balaca çəksin, baxsın. Baxın, bu da çəkdi. At, dayı at. Atmağınla çıxmağı eynidir. Üstdən də toz yox, torpaq yox. Qaqa nətər çəkir? Əladır, xeyir olsun. Dayı nətər çəkir? Əla, xeyir olsun. Söndür. Tokumuzda 230 maşallah, super. Yevlağın nə kəndi? Yevlaxın Xanabad kəndidir. Kimə lazım olsa əlaqə saxlayın qardaşlar. Aparat 3 kilovat, 3 kilovat, 4 təkərimiz sarğı, nol fazadır. Həm ot çəkir, həm arpa buğda çəkir. Ha qaqa, maşın haqqında nə məlumat verim? Denən deyim. Maşın da bir əjdahadır da. Qardaş da almaq istəyir maşından. Alsın, Allah xeyrin versin. Super. Dosta tanışa məsləhətli olan maşındır. Həm hibriddir, həm benzindir. 100-ə də 3, 3,5 yandırır. Super maşındır. Əjdaha bir şeydir.